Salam hörmətli dinləyicilər, bugün biz sizinlə Menü Pusku nastrolkası haqqında öyrənəcək. Menü Pusku açırıq Windows 10'da. Burada gördüyümüz bizim proqramlar və yaxud da hər hansı bir oyun oynayırıqsa, yəni test istifadələrdir. Biz bunu istəyirik ki, ya bu tərəfə birləşdirək qalsın bunlar kimi, məsələn, belə görsənsin. Çünki bir də burada axtarmaq. Ola bilə bizim proqramlarımız istifadə edilir və burada buralardadır, ola bilsin hardasa. Bizə lazımdır burada çıxsın. Onun üçün nə edir? Tam gəlin tank onu götürək ki, verin burada yoxdur. Mənə lazımdır ki, burada olsun və yaxud da bu tərəfdə olsun. Sağ düyməni vururam. Zakripit na naçanım ekranı vururuq. Gəlib düşür bura. Naçanım ekranı buradır. Və sağ düyməni vururam. Zakripit at naçanlı ekranı vuram ve buradan bizde yığıştırılır. Burada dopamine bakırıq görünədir. Burada substitute admin administratora var, yani administratorun adını oyunu açma veya program failin raspolojeniyasını geçme. Eləncə de burada vururuq və dopamine de görürük ki, zakripi paneli zadaç var. Burada isə bizdə gəlib ki, verin düşür bu hissəyə aşağıya. O yığışdırmaq üçün akripit at paneli zadaç. Demək nədir? Ki, verin gəldik qapısı. Sakripit naçanlı ekran düşdü bura. O deməkdir. Sağ düymə vurub dopamine baxırıq. Görürük nədir. Zmini razmir melki də eləyə bilərik. Və yaxud da bizə lazımdır razmiri sredini də qoya bilərik. Bunu basıb saxlayıb gətirib ürəyimi istəyən yerə qoya bilərik. Yəni burada belə bir problem yoxdur. İkinci bir variant var ki, biz burada nə tərəf eləyə bilərik ki, proqram düşsün bura, yəni birləşsin qalsın, fikir verin bunlar. Deməli, panel zadaç vursaq çıxır və yaxud da burada biz proqramı açsaq, proqram açıq dindir, sağ düyməni vurduqda olur burada zakripit, panel zadaç olur. İndi bir dəqiq bağlayayım. Gəlin tutalım ki, bundan məsəl çəkirəm. Hareket o. Ha düştü. Programı açtıkta burada programı düşür ve buradan vururuz. Zakripit paneli zadaç. Fikir verin. Programı bağladıkta artık bu program bize yani buradan lazım olacak. Akribit yani tezden yığıştırmak. Üçüncü. İndi isə biz nəyirik? Bizə lazım olmayanları buradan yığışdırıq. Tabii ki, Xbox mənə atkripit, atpanez atdaç. Sonra bu da mənə lazımdır, bu da lazım deyil, bu da lazım deyil, bu da lazım deyil. Ofisdir vs. Və mənə lazım olanların hamısını atıram bura. Tam Camtasia mənə lazımdır. Panel ekran. Fikir verin, bura gətirəndə novi qrup olur. Yəni, lazımlılar qrupu qoyulamadı və bu qrupu üstünə gətirəndə mən istədiyim yerə gətirib çıxardıram burada əmələ gəlsin. Onun üçün bundan əlavə tam ki fikir verim qoyuram zakripit panel zadaç və mən gətirib həmin bu qrupa qoyuram fikir verin dəyişəndə bunun üçü yerini dəyişir yəni. Eləncə də fərq yoxdur. Burada hər hansı bir proqramlarda istifadə edirsinizsə və yaxud da nədirsə, siz onları hamısını qruplaşdıra bilərsiniz. Tutalım ki, götürək Skype-ın özüm. Fikir verin. Skype qoyuram bura. Başladım bu nədirsə.
İndiyse biz de tutalım ki burada ben de ikradı burada programlardı. Ben istemiyorum ki programdan da ikrala katışıyorum ki gruptan çıkartmak için baş saklıyorum ki verim. Bu olur Atten'in grup bu da olur. Atten'in grup. Buraya yazıram oyunlar. Ve burada yazıram. Peki bunda değişim Atten'i koyayım. Lazımlılar yok. Yazıram. Zappis. Üçün bırakram bırak ramlar. Yani burada bunu kayıt edelim ki zapis üçün programlarda indi. Bana ne lazımdı bu? Grup aşağı düşmeli. Bu bunların yerin hemen içinde değişebilirim. Skype Skype koyuram bu tarafa. Ve burada seçirəm bunu ve kaydıram yukarı hisseye çevirip ve grubu yerleştirəm. Oyunları bura mən yerleştirəm. Eləcə de burada yerini değişebilirik. Lazım diyor bunu yığıştırıram. Etki de lazım diyor yığıştırıram. Sonra mail de lazım diyor yığıştırıram. Story de yığıştırıram. Ve kalır burada belirli bir programla tutalım ki. Bunları da sonra kim ne test etse menünü nasıl troka eleyebilir özünüzü. Test istifade edilen programlar veyahut da oyunlar veyahut da Android oyunlar veyahut da computer oyunlar. Tam computer oyunu da böyle tutan var Blitz var Android oyunu yani planşette zaten oynayacak. Belirli seçebilir. Dikkatinize göre çok sağ olun. Gelen videoları like fırın kanalımıza yazılın. Sosyal şebekelerde bölüşün videonun ki hamı öğrenebilsin. Çünkü Windows 10 teze bir program. Dikkatinize göre sağ olun. Gelen videoları.